بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله. نتكلم عن آداب قضاء الحاجة. هذه الشريعة جاءت بكل خير ودفع عنا كل شر. نعم. بسم الله والصلاة والسلام على رسول الله. Hazır biz hacetxanaga barmaqının ədəb axlaqları doğruluq sözləyimiz. Çünki bu şəriət hər qanaq yaxşılıq bilən kilib, hər qanaq yamanlıqdan tosqan. Nəam. Əvvələn, əzə ərədə qada'l həcə, labud ən yəstətir ələn nəs vücubən. Ən birinci, əgər ədəm çox kiçik tərəf qılmaqçı olsa, ədəmlədən jıraq buluş lazım. Yədxil fəyədəl həmmamət, yoxliqəl bəq. Məsələn, hammamqa kirib, işqlərini yipiş. وإذا كان في الصحراء في الغابة يستتر بشيء عن الناس سيارة أو شجرة أو جدار. ياكي أجر ده مثلاً أشخ جايلا ده بقصة شلة ده ياكي باش قيالة ده بعض بر مثلاً كينجة ترويلش مثلاً ديرك من كينجة ياكي ماشل من كينجة. وإذا لم يجد شيئاً يبعد. أجر هيش ناس طبعا مصا أن أصدق عند جرّ غرق كيتش لازم. نعم لا يدخل إلى الحمام بشيء بالمصحف. Hamamga yani hacet khanığa mushaf bilen yani Kur'an Kerim bilen kirse bolmaydı. Naam. Ve kezalik yanqata iza dakhal yanqata an zikrillah. Hem şundaqla hacet khanığa kirgenden keyin Allah'ın zikrini kılıştan toxtaydı. Kezalik kelam el nas kelam el beşer la yetekellem illa lil hace kani yanqata anhu el ma yatlub ma min allazi fi el haric mesela. Hem şundaqla hacet khanığa kirgenden keyin başqa adamlar bilen qılıbatqan gepini mu toxtatıp hiç qandaq bir gepni qılmaydı. Faqat eger ən zorur bu qalsa, o vaxtı da gəb qısa buldu. Məsələn, əgər su tüqəb qalsa, suunu sorsa, o vaxtı da buludu. Yəhrum əleyh ən yəbul fil mə ərraqid əl-vaqif əl-ləzi ləyəcəri. Şunaqla haram bulduğun nəsələrdən biri, toxtab qalan suğa, toxtab qalan suğa siyiş. Kəzəlik yəhrum əleyh nəqdil həcə fi əməkin yu'zi bihən nəs, və ləu kənu küffar, əhəl bidə. Həm şunaqla ədəmləgə əziyyət yetküzdüğən yələdə, çox ya ki kiçik tərət qılmaq bu mu haram bulduğa nəsələdir? Təhcəl əşcər, əl-müthmirə, əl-zilal, məsələn, əməkin intizarın nəs. Məsələn, meyvi birib durduğun dərəklərinin astıda, ya ki sayılada, ya ki ədəmlərinin jığıldığın yələdə kiçik ya ki çox tərət qılmaq bu mu idi? Çox kiçik ədəb. Qınaq? Çox kiçik ədəb. Ədəb. Bu tərət inşallah tocaq. Nəam, və kəzəlikə yəhrum ələn yəbul qaimən illə bi şərtayn. Həm şundaqla Örə turğan halətdə siyiş haram buldu, lakin içki şərtlən caiz buldu. Əl-əvvəl ən yəmən əllə tənkəşif əl-əvrə. Birincisi, əvrətinin içilib qalmaslıqdan əmin bolsa. Əl-thəni ən yəmən əllə ərtəd əliyə rəşaş. İçkincisi, əgər süydüknün qayda onun da yenib kəməslikdən əmin bolsa. Fəydə ərəf ənə lə tənkəşif əl-əvrə, əllə ərtəd əliyə rəşaş, yəsıxən yəbul qaim. Əgər adam Üzünün əvrətinin içilib qalmaydıqanlığını, həm şunaqla sülüklən onunqa qayta-qayta kəməydıqanlığını bilsə, o vaxtı da öyrə turğan halətdə kiçik tərət qılsa buldu. Yusəmmi qabl ən yədxul ilə al-xala, yəqul bismillah, Allahumma inni a'udhu bikə min al-xubthi wal-xabaif. Şunaqla ədəb axlaqladın, hacət qanıqa kirişindən aldı da, bismillah, Allahumma inni a'udhu bikə min al-xubthi wal-xabaif, digən duanı oqış. Yəqaddim ar-rəcəl al-yusrə. Həm kirgəndə sol putu bilən kiriş. Və əzə xərəc yüqəddim rəcələ ləyumnə və qul qufranək. Amma çıqqanda on putu bilən çıqıb qufranək edə deyiş. Nəm. İzə kənə fəl səhra qablə ən yərfə əl-thiyab yəqul bismilləh əd-dua. Amma adam əgər də məsələn hacətxanqa kirmək, bəlkə o çıxı bir yədə tərət qılmaqçı buldu. O qanda qıldı, üzünün kimini silişdən burun bismilləh edib muşu dualanı okuydu. Nəm. Ələ istəqbil qiblə və ələ istədbirhə. Həm şundaqla o çıxı cəylədə qıblı tərəbkə ya aldı bilən, ya kəyini bilən otamaydı, həm şunaqla qarmaydı. Nəm. Kəzəlik, əzə intəhə minəl bəvlə ulqayt, mədə yəsənə? Həm şundaqla əgər ədəm kiçik ya ki çox tərətdən kin, kiçik ya ki çox tərətdən tükətkən kin, nəm qılıdı? Yəstəmil əl-mə, əvəl xicarə, əvəl mənədil, əvəl xirab, nəm. Ya ki suni, ya ki bomusa çalma kisəkləni, ya ki bomusa qəğazını işlətudu. İstəmal əlmə, vəzih, lə əşkəl fiyy. Suni işlətiş, bunu həminlə bilislə. Əmmə istəmal mənadir vəl xicara nəşrəh fiyy qalilə. Ləkin çalma kisək və həmşundaqla qəğazını işlətiş doğruluq azraq toxtulmuz. Lə əməs zəkəru bi əmini. Birincidən, adam özünün zəkirini 10 qol bilən tutmaslıq gerək. Nəm. Əl-ən əndəna istihdam, yəstəxdim Lə istəxdim əşyə nəcisə. Həm şunaqla paskın nəsələni, nincis nəsələni işlətməsilik gərək. Nəm. Fəyəxud məsələn mənədil. Məsələn, əgər də qəğaz alsa. Əvəl xicara, əvəl xirab.
ياكي تاش ياكي مثلا باتشا لخلنا عصا. نعم، فأقل شيء يستعمل ثلاث مناديل أو ثلاث حجارة. أن أصدقند 3 قغاز ياكي 3 تاشنا إشتتش كريك. إلا إذا كان الحجر كبير مثلا أو المنديل يعني كبير مثلا يمسح مرة من هنا مرة من هنا مرة من هنا مثلا. Bu yerde fakat müstesna boğuna mesela eğer adam çoğun bir taşını tutvasa ya ki çoğun bir kağız ilvasa o vakti da aşu bir kağızını üç taraftan işletse ya ki aşu bir taşını üç taraftan işletse buldu. Lakin la yasih an yemsih bil mendil mesela min huna marra thumma thaniye thumma thalitha. Lakin mesela birle yani işletiverse bu muydu? Lakin el marra l'ula ce'alet hada el mendil fi hada el makan necis. Çünkü bir kıtım işletken mümkün aşu ya kağızla aşu yeri necis bu kepti, basın bu kepti. فإذا انقطع الخارج من السبيلين بثلاث مرات الحمد لله. أجر آدم أشو çıkan üzünün suyduğunu ya ki başka necisini 3 kıtım işletip pakızlığan bolsa aşu nobren kupaylandı. وإذا لم تحصل النظافة يزيد. Lakin eğer 3 kıtım işletip pakızlanmadan bolsa yine kayıta koşudu. حتى يتنظف المكان. Hatta bütünlüğü pakız bulmakçı. كيف نعرف أن المكان قد طهر؟ Kanda kılıp biz bilmiz. أشو يا باكس بولدوم باكس بولدوم يعني يرجع المنديل أو الحجر جاف ليس فيه أثر خارج من السبيل. أجر ده آدم تاش بلان يا كي قرز بلان أشو يعني سرتب سرتب onun hiç kanal bir eserisiz kayıtkanını görse aşu yanın pakız boğanını bilse buludu. نعم مثلا إذا انقطع الخارج بست مساحات يستحب له أن يزيد السابع حتى يقطع على عدد فردي لا زوجي. مثلا آدم باكسلنب تروب 6 kağızını ya ki 6 taşını işletip pakız buldu. Aşuna halette 7. taşını ya ki 7. kağızını işletiş müstehab bulup hesaplandı. La yumkin an yestağmil yani mesela al-awraq al-awraq al-masahif awraq al-kutub al-ilm. Hem şunda kula mesela pakızlanan halda yani hacet kandım kiyin çok küçük terat kılgandım kiyin Kur'an-ı Kerim'nin mesela varaklarını ya ki ilmi kitaplarını yani dini ilim kitaplarını işletse bu muydu? ولا طعام الإنس ولا طعام الجن ولا طعام دواب الإنس ولا طعام دواب الجن. هم شو دخل آدم لنا يا كي جن لنا تمغني إيش لسه بومايدو؟ نعم. إذن هذه باختصار آداب قضاء الحاجة. بو دين مسك سكشة حاجة خان غبيرش من آداب أخلاق فرين. والله أعلم. الله يخشى بالجدود. نعم.